Bizə fədai lazımdır. Türk hissiyatlı, İslam etiqadlı və Avropa qiyafəli fədai. Əli bəy Hüseynzadənin təsvir etdiyi həmin fədainin keçdiyi həyat yoluna bugün nəzər salacaq. 1918-ci ilin 28 mayında tariximizin ən şərəfli hadisəsi baş verir. Azərbaycan öz müstəqilliyini elan etdiyi gündən 3 həftə sonra, iyunun 21-də dövlət bayrağı haqqında qərar verilir. Qərarda deyilir, üstündə qırmızı fonda ağ 8 yuşəli ulduz və aypara təsviri olan qumaş Azərbaycan bayrağı kimi təsdiq edilsin. Bu bayraq Osmanlı İmperatorluğunun 18-ci əsrin sonundan 19-cu əsrin 50-ci illərinə dək mövcud olmuş, üzərində ağ rəngli aypara və 8 yuşəli ulduz təsviri olan qırmızı rəngli dövlət bayrağı idi. Amma Cümhuriyyət qurucuları müstəqil Azərbaycanın öz bayrağı haqqında düşünürdülər. Yeni layihə 3 ideyanı əks etdirməli idi. Türkçülük, İslamçılıq və müasirlik. İdeyaların formalaşmasında filosof Cəmaləddin Əfqaninin təsiri olur. Heç şübhəsiz ki, həm Məhəmməd Əmin bəy, həm də dövrünün filosofu, Turancı alim Əli bəy Hüseynzadə Əfqaninin ideyalarından bəhrələnirdi. Hələ 1907-ci ildə Bakıda nəşr etdirdiyi Füyuzat jurnalında Əli bəy Türk hissiyatlı, İslam etiqadlı, Firəng kafalı fikrini qeyd edir. 1918-ci ildə Əli bəy Hüseynzadənin Rəsulzadəyə yazdığı məktubda da bayrağın tərtibat formasını mavi, yaşıl, qırmızı rənglərdən ibarət olmasını təklif edir. Əli bəyin bu təklifi digər aydınlar tərəfindən müsbət qarşılanır. Sadəcə Məhəmməd Əmin bəy rənglərin yerini dəyişərək qırmızı rəngi, yəni müasirliyi, türkçülük və İslamın mərkəzində yerləşdirir. 1918-ci ilin noyabrın 9-unda Fətəli xan Xoyskinin hesabatı əsasında Azərbaycan Xalq Cümhuriyyətinin bayrağı haqqında qərar qəbul edilir. Yaşıl, qırmızı və mavi rənglərdən, ağ aypara və 8 bucaq ulduzdan ibarət olan bayraq milli bayraq hesab edilsin. Bu qərardan sonra 3 rəngli bayrağımız Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi mülkdə, keçmiş Aznəftin binasında qəbul edilir və qaldırılır. 1920-ci il aprelin 28-də bolşeviklər müstəqil Azərbaycanı işğal edir. Azərbaycan bayrağı parlamentin binası üzərindən endirilir və 3 rəngli bayrağımızı qırmızı fonda oraq çəkicili Sovet bayrağı əvəzləyir. Amma 70 ildən sonra tarixi ədalət bərpa olunur və Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında akt qəbul edir. 1992-ci ilin mayında isə dövlət atributları təsdiqlənir. Bir vacib məqamı da qeyd edək ki, 17 noyabr 1990-cı ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qərarı əsasında 3 rəngli bayraq Muxtar Respublikanın dövlət bayrağı kimi qəbul edilir. Həmin vaxt Naxçıvan Muxtar Respublikası Ali Məclisi Azərbaycan SSR Ali Soveti qarşısında 3 rəngli bayrağın Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında vəsatət də qaldırır. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikası Ali Soveti Naxçıvan Muxtar Respublikası Ali Məclisinin vəsatətinə baxır və üç rəngli bayrağın Azərbaycanın dövlət bayrağı kimi qəbul edilməsi haqqında qərar qəbul edir. Asan Radio və Beynəlxalq Bankın Facebook səhifələrində danışan şəkillər və ya bir şəklin tarixçəsi, silsilə buraxılışlarını video çarx vasitəsilə daha ətraflı izləyə bilərsiniz. Nə xoş bizə ki, başımızın üstündə üç rəngli bayrağımız dalğalanır. Daim dalğalanması diləyi ilə. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan!